Yay turizm mövsümü sona çatsa da, bölgələrə hələ də əcnəbi turistlər gəlməkdədir. Diter və Petra adlı Alman cütlüyün öz maşın evləri ilə Lənkərana səfəri əməkdaşımızın diqqətindən yayınmayıb. Ətraflı sıradakı reportajda. Ötən illərdən fərqli olaraq bu il Lənkərana daha çox turist gəlib. 2017-ci ilə müqayisədə xüsusilə əcnəbi turistlərin sayında 15-20% artım var. Ümumi rəqəmlərə baxsaq, 9 ay ərzində Lənkərana 26 mindən çox turist gəlmişdir ki, bunlardan da təqribən 16%-ni əcnəbi turistlər təşkil etmişdir. Əcnəbi turistlərin ölkələr üzrə təsnifatına götürsək, ən çox turist MDB dövlətlərindən olmuşdur. Eləcə də İran İslam Respublikasından, Ərəb dövlətlərindən və müxtəlif Avropa ölkələrindən gələnlər də az deyil. Bu il xüsusən otel, mehmanxana tipli obyektlərdə təşkil olunan müxtəlif əyləncəli şov proqramlar, konsertlər əcnəbi qonaqların sayına öz müsbət təsirini göstərib. Lənkəranda Alman evindəyəm və bu ev təkərlərin üzərindədir. Alman bir ailənin Lənkərana maraqlı səyahətindən danışacaq sizə. Dieter və Petra Almaniyada yaşayırlar. Onlar tez-tez Avropa, Asiya ölkələrinə səyahət edirlər. Bu vaxta qədər Bolqarıstan, Mongolistan, Mərakeşdə olan Alman cütlüyün əsas yol yoldaşı maşındır. Daha doğrusu, maşın evləri. Bu karavanda yaşamaq və səyahət etmək üçün hər cür şərait var. Yataqdan tutmuş, hamamına dək. Sizin tarix diyarşünaslıq muzeyində olmuşuq. 68 yaşım var və iş yoldaşlarımdan biri mənə Lənkəran haqqında məlumat vermişdi. Bilirdim ki, burada qəşəng təbiət və dəniz var. Elə birazdan dənizə getməyi planlaşdırırıq. Dieter hər məzuniyyətlərində Petra ilə birgə səyahətə çıxmağı çox sevir. Yol boyu başına gələn hadisələri gündəliyinə yazır və sosial şəbəkdəki bloqunda paylaşır. Alman turistlərin bu dəfəki marşrutu ən uzun olub. Onlar Litva, Latviya, Polşa, Rusiya, Qazaxıstan, Özbəkistan ölkələrindən sonra yollarını Azərbaycandan salıblar. Yeməkləriniz çox dadlıdır. Xüsusən də qutabı bəyəndim. İnsanlarınız da istiqanlı və qonaqpərvərdilər. Biz özümüzü burada çox rahat hiss edirik. Dieter və Petra Azərbaycandan sonra Gürcüstana getməyi, oradan da digər Avropa ölkələri ilə Almaniyaya qayıtmağı planlaşdırırlar. Eyüb Məmmədov, Tural Kərimov, Rəcəb Hüseynzadə, Lənkəran.